Salam, Azərbaycan dilində xəbərlər proqramı Muambinin 12.00 olan buraxılışı efirdədir. Studiyada Leyla Kibarovadır. Gürcüstanda koronavirusu 11 yeni yoluxma halı qeyd alınıb. Bu barədə məlumat hökumətin xüsusi web səhifəsində sobko.gd biraz bundan əvvəl yenilənib. Web səhifədəki məlumata əsasən bu vaxt üçün Gürcüstanda koronavirusa 1039 yoluxma halı təsdiqlənib. Daha bir pasiyent sağalıb və bununla da sağalanların ümumi sayı 900-ü təşkil edir. Bununla yanaşı xaricdən müalicə edilmək məqsədi ilə 41 Gürcüstan vətəndaşı ölkəyə gətirilib. Koronavirusdan ölkədə bu vaxta dək 15 pasiyent həlak olub. Karantin rejimində 5687 nəfər qalır, 232 nəfər isə stasionarda müşahidə altındadır. Gürcü Arzusu majoritarlığa namizədləri təqdim etməyə hazırlaşır. 30 nəfərin hamısının adı bugün məlum olacaq. Tədbirin açılışı Qocori'da Bioli mərkəzində baş tutacaq. Təqdimat prosesində hakim partiyanın sədri Bidina İvənçvil də iştirak edəcək. Gürcü Arzusu partiyasının icraçı katibinin sözlərinə görə siyahı da həm komandanın keçmiş, təcrübəli üzvləri, həm də yeni simalar var. Partiya siyasına gəlincə isə ehtimal ki, sentyabr üçün bu siyahı məlum olacaq. Peşə müəssisələrinin tələbələri də ehtimal ki, məcburi hərbi xidməti təxirə sala bilərlər. Dəyişiklik hərbi öhdəliklər və hərbi xidmət haqqında qanuna daxil edilir. Layihənin təşəbbüskarı Təhsil Nazirliyidir. Təşəbbüsü Təhsil Nazirinin müavini ilk oxunuşda Təhsil və Müdafiə Komitələrinə təqdim edəcək. Mövcud normaya əsasən yalnız ali təhsil müəssisələrinin tələbələri məcburi hərbi xidməti təxirə sala bilərlər. Nazirlikdən isə ümid edirlər ki, qanun layihə əksəriyyətin dəstəyini görəcək. Şakaraşvili işində zərər çəkmiş olan tanınan Vaxtang Axvlediyanın vəkili onu müdafiə etdiyi şəxsin bir neçə gün bundan əvvəl istintaq eksperimentində iştirak etdiyini təsdiqlədi. Axvlediyanın müstəntiqləri hadisənin dövran elədiyi gecə nələrin baş verdiyini ətraflı şəkildə təsvir edib, gizləndiyi yeri və digər şəxslərin yerdəyişimi marşrutunu onlara göstərib. Saxlanılan şəxslərə gəlincə isə rəqibçilərin vəkili şahidlərin magistr hakiminin iştirakı ilə dindirilməsi vəsatəti ilə məhkəməyə müraciət edəcək. Qonşu Azərbaycanda 517 yeni yoluxma faktı müşahidə olunub və ötən 24 saat ərzində 5 nəfər həlak olub. Ermənistanda son 24 saatda koronavirusa 415 yeni yoluxma halı qeyd alınıb. Rusiyada isə eyni zaman kəsiyində 95 nəfər həlak olub və 6109 yoluxma faktı təsdiqlənib. Son 24 saat ərzində Türkiyədə COVID-19-dan dünyasını dəyişənlərin sayı 16 nəfər artıb. Həlak olanların ümumi sayı 5491-i, yoluxanların ümumi göstəricisi isə 2019641-i təşkil edir. Bu sizə 12.00 üçün çatdıracağım son xəbərdir sizinlə. 11.00-ə kimi sağolaşıram. Sağ olun, salamat qalın.